öz-özünə müayinə ilə xanımlar yetinməməlidirlər. Əgər süd vəzdə nəsə bir törəmə əlinə dəyirsə, dəyişkənliyi varsa, mütləq həkim müayinəsinə getməlidir. Xanımlar diaqnostika ilə məşğul olmasınlar. Sadəcə, dərhal özlərində nəyəsə müşahidə eləsələr, həkimə müraciət eləsinlər. Çünki diaqnostikanı həkim dəqiq qoya bilər. Çox vaxt xanımlar yanlış yəni fikirləri olur, törəməni tapır, gözləyir ki, bu böyüsün, yəni ola bilər bu. Mütləq, məsələn, deyirik ki, portağal qabığı simptomu olmalıdır, gilə içəri batmalıdır. Xanım özündə şiş aşkar eləyir südvəzdə, ancaq deyir ki, məndə portağal qabığı yox, simptomu yoxdur, gilə içəri batmayıb, dəri çökməyib, demək, məndə xərçəng yoxdur, şiş ola bilər. Yəni, bu yanlış bir fikirdir. Ancaq öz-özünə müayinə niyə görə əhəmiyyətlidir? Hər ay xanım öz-özünü müayinə elədikdə bu zaman süd vəzini artıq tanıyır, öz orqanizmini tanıyır. Tanıdıqda isə, yəni süd vəzdə nəsə xırda da olsa bir dəyişkənlik meydana gəldikdə onu dərhal hiss eləyir. Mən xanımlara tövsiyə eləyirəm ki, hər ay çalışsınlar ki, menstrual siklin 7-ci gündən 21-ci gün arası olsun. Bu müddətdə süd vəzi öz normal tam quruluşunda olur. Və süd vəzini təxminən 5-10 dəqiqə vaxt ayırsalar yetərlidir ki, orada olan nəsə dəyişkənliyi müşahidə eləsinlər. Öz-özünə müayinə aparmaq üçün xanımlar qurşağa qədər paltarlarını çıxarırlar. Çalışsınlar, güzgü qarşısında dayansınlar. Güzgü qarşısına dayananda süd vəziyə daha rahat görə bilirlər. Əllərini ilk növbədə yana salınmış vəziyyətdə baxırlar süd vəzidə. Süd vəzinin dərisinə fikir verirlər, süd vəzinin quruluşuna, simmetriyana fikir verirlər ki, simmetrikdir mi, qeyri-simmetrikdir, sonra ölçülərinə fikir verirlər. Sonra isə əli belə qoyurlar, yenə də süd vəzinə simmetriya fikir verirlər, dərinin rənginə baxırlar, damarlanma var, yoxsa yox, dəridə rəng dəyişkənliyi var, yoxsa yox, giləyə diqqət yetirirlər, gilə içəri batıb, yoxsa yox, girə ödəmli də ola bilər, biri digərindən ölçücə fərqli ola bilər. Bu nüanslara diqqət edirlər, sonra isə qolları qaldırırlar yuxarıya. Yuxarı qaldırdıqda bu zaman süd vəzidə, məsələn, əgər törəmə varsa, bəzi hallarda törəmə girəni içəriyə dartır, dəri içəriyə çökür, simmetriya, yəni asimetriyanın olmasını, yəni birinin ölçüsünün digərinə fərqli olmasını dərhal onlar görə biləcəklər bu zaman. Daha qabarıq müşahidə eləyə bilərlər. Bundan sonra isə artıq müayinənin ikinci mərhələsinə keçməyə onlara tövsiyə edirəm. Bu zaman onlar süd vəzini müayinə eləməyə başlayırlar. Müayinəni necə aparırlar? Demək, əgər sol süd vəzini müayinə eləyirlərsə, qol boyunun arxa nahiyəsinə keçirilir və sol süd vəzi sağ əlimizlə başlayırıq müayinə eləməyə. Müayinə necə aparılır? Mənə bildiyiniz mi? Maket qoymaq olar. Bu pozada durub. Bəli. Yəni, buradakindən istifadə edə bilərik, lazımdırsa başqa maketdə təqdim edə bilərik. Demək, bu zaman biz, burada göstərmək istəyirəm, süd vəzinin diqqət eləyirlər, necə, müayinəni necə aparmaq lazımdır. Müayinə ola bilər ki, saat əqrəbinin istiqamətinə və yuxarıdan aşağıya istiqamətlənərək aparmaq olar. Saat əqrəbindən istiqamətində apardıqda süd vəzini bax, bu cür istiqamətləri aparırlar. Sonra isə giləni sıxırıq. Gilədə əgər ola bilər ki, müəyyən ifrazatlar gələ bilər, bu zaman ifrazatın olub olmamağını biz diqqət eləyə bilərik. Bundan əlavə xanımlar yuxarıya və aşağıya istiqamətlənərək də bu müayinəni apara bilərlər. Bu müayinədən sonra da mütləq giləyə təzyiq eləmək lazımdır, gilədən nəsə ifrazat olub olmamağını yoxlamaq lazımdır. Bir də qoltuq altı nahiyəyə də. Bəli, bu müayinəni apararkən əllə müayinəni nəyə diqqət edir xanımlar? Əlinizin altında nəsə bir törəmə var, yoxsa yox. Törəmə düyünlü də ola bilər və yaxud da bərkimiş bir sahə kimi də əllənə bilər. Bu, ola bilər ki, törəmə əlinizin altında qaça bilər. Bu, adətən süd vəzinin xoş xasiyyətli xəstəliklərində də ola bilər. Lakin, bir məsələni də qeyd edeyim ki, bəzən özünü fibroadenoma kimi aparan xərçəng də olur. Və ya kistaya bənzəyən, yəni əlimizin altında qaçan, dairəvi formalı şişləri biz mütləq xoş xasiyyəliyə ayırt etməməliyik. Bunu ancaq biz biopsiyadan sonra əlbəttə ki, biləcəyik. Belə, bu müayinəni apardıqdan sonra xanımlar keçir həmin nahiyədə, qoltuq altı nahiyə doğru istiqamətlənirlər və qoltuq altı nahiyəni də müayinə eləməyə başlayırlar. Mən müayinəni qolumun üzərində göstərmək istəyirəm ki, bunu bax, bu cür dəriyə təzyiq eləyərək də apara bilərlər, həm də barmaqların bu cür hərəkət
hərəkət etdirərək də müayinəni apara bilərlər. Bu zaman, yəni belə hərəkət elədi, əlinin altında nəsə törəmə varsa, o hərəkət eləyəcəkdir. Qoltuqaltı nahiyəni müayinə eləyərkən orada da əlin altında nəsə bir şüş kütləsinin olub-olmamağına, yəni diqqət yetirmələrinə tövsiyə eləyirəm.